Azərbaycan tarixində çəkilən böyük hissəbini Azərbaycan komandanın salonu təbrik edir və Azərbaycan xalqı tərəfindən təşəkkür edirəm. Azərbaycan xalqı arzusu təbrik edir. Çox sevincli, çox sevincli. Qarabağ bizim oldu. Səfər bizimdir. Azərbaycan xalqı bizi kimi gözləyirdi. Həmin günlərdən nail oldu. Cəmalın baş komandanın əli ilə çox sevindim. Bu gün Ağdam alındı. Hər kəs sevindi. Qarabağ Azərbaycan. Allah eləsin Azərbaycanda həmişə belə sevinç günlər olsun. Kişeniyadan da buradan deyirik, bəs nə oldu, vermirdi, nə verdin, qaçdı. Seçirlər. Sağ olun. Azərbaycanlı, her zaman senin olacağım.
Azərbaycan bizimdir. Azərbaycan bizimdir. Türk xalqı. Təbrik edirəm millətimizi, dövlətimizi, komandamızı, rəhbərimizi. Çox sevinclidir. İnanın, gecədə mən yatmadım. Mənim kürəklərim də cəbhədədir. Yəni, çox sevincliyəm. Çox sevincliyəm. Bütün millətimi təbrik edirəm. Təbrik edirəm xalqımızı, Ali Baş Komandanımızı, əsgərlərimizi sağ olsun. Çox sevincli yaşadık. Təbrik edirəm xalqımızı. Çox sağ olun. Gözümüz aydın olsun. Çox gözəl hisslər keçirdim, çox gözəl anlar keçirdim, mənim sağ olsun, var olsun. Qarabağ Azərbaycanda, Azərbaycanda olacaq. Ən böyük dünya tarixi yaşadı. Qələbə, tarixi bir qələbə. Güzəldə olacaq. Ən gözəl duyguları anlatmaq olsun. Çox sağ olun. Qarabağ bizimdir, bizim də olacaq. Bizimdir də aldı, təbrik edirəm bizim aldı. Yerdə qalan torpaqlarımız şəhidimiz, qazımız, qaldan adamı. Allah ona dəyməsin.